Ah, bu nədir? Mən Bakıda çəkilmiş belə bir kadrları gördüm. Bəlkə də siz də o kadrları izləmişsiniz. Bakının mərkəzində bir yüngülvari bayram süfrəsi düzəlmişdi. Rəsmi tədbir bitər bitməz o süfrə xalqa açıq elan olundu və cavanlı, qocalı, yaşlı, uşaqlı millət o süfrənin üzərinə elə axışdı ki, sanki orada qızıl, brilliant var idi ki, insanlar onu əldə eləsin. Təxminən 4-5 belə deyək, şirniyyatın, qoz fındığın üzərində orada amansız mübarizə, bir-birini tapdalama, bir-birini alçaltma prosesi gedirdi. Və çox təəssüf ki, bu təkcə paytaxtda xas olan hadisə deyildi. Bundan əvvəl biz Azərbaycanın müxtəlif yerlərində də analoji hadisəni görmüşdük ki, insanlar havayı paylanılan çox cüzi məbləğdə olan bayram sovqatlarına görə əməlli başda əlbəyaxı olurlar. Mən başa düşürəm ki, insan təbiəti pulsuz şeylərə çox can atır, onu əldə eləməyə həvəsli olur. Amma gələn razılaşaq ki, bayram ərəfəsində evində müəyyən bir bayram azıqəsi olan insan və vaxtaşırı həmin təamlarla tanış olan insan, tutaq ki, qoz, fındıq və yaxud da müxtəlif şirniyyatlar yiyən insan küçədə paylanan çox cüzi məbləğdə o nemətlərə görə kameralar önündə özün urvatdan salmaz. Deməli, biz bu gördüyümüz mənzərədən iki nəticə çıxarda bilərik. Bir, insanlar çox kasıb vəziyyətdə yaşayırlar və ona görə də onlar heç bir özləri üçün mani, heç bir mənəvi bariyer görmədən öz azlıqlarını müvəqqəti də olsa, epizodik şəkildə də olsa aradan qaldırmaqdan ötürü o açılan süfrəyə hücum çəkirlər. İkinci faktor isə ondan ibarət ola bilər ki, artıq biz həmişə fəxrlə, qürurla danışdığımız o abır, həyə, ismət məsələsi çox təəssüf ki, insanlarımız arasında olduqca zəifləyib. Mən bu epizodu izləyərkən məktəb vaxtlarım yadıma düşdü. O dövrdə də heç azərbaycanlılar o qədər yaxşı vəziyyətdə yaşamırdılar. Və həmin vaxtı Maarif tərəfindən, yəni təhsilə cavabdeh olan qurum tərəfindən belə bir tapşırıq verilmişdi ki, siniflərdə olan atasız, anasız uşaqlar müəyyənləşsin və dövlət tərəfindən həmin uşaqlara, şagirdlərə məktəbli forması verilsin. Bizim sinifimizdə də yalnız bir belə adam var idi və məktəb rəhbərliyi tərəfindən həmin o uşağa, eləcə də başqa valideynsiz uşaqlara forma paylanmışdı. Formanın verildiyi günün səhərisi sinif yoldaşımızın valideyni məktəbə gəldi və məktəb rəhbərliyini, eləcə də bizim sinif müəllimimizi olduqca acı dillə tənqid elədi və ona bildirdi ki, siz çox səhv iş görübsüz, heç kimə mən ixtiyar verməmişəm, hüquq verməmişəm ki, mənim uşağıma paltar alsın, mən öz yetimimi hamdan yaxşı, hamdan layaqlı şəkildə geyindirməyə, keçindirməyə də və onun ləyaqətli həyat sürməsinə də qüdrəti, gücü çatan bir insanam. Heç kimin də bu yöndə mənə kömək eləməyə, mənə nəsə aşağı gözlə görməyə ehtiyacı yoxdur. Nəzərinizə çatdırdığım bu iki təzadlı hadisə gərək bizi yaxşı-yaxşı düşündürsün. Elin deyir, bu başı, o başı olmaz. Və bugün o kadrlarda bəzilərinin güldüyü, bəzilərinin hiddətləndiyi insanlar sabah biz özümüz də ola bilərik. Bizim ətrafımızdakı insanlar da ola bilər. Bizim doğmalarımız, yaxınlarımız da ola bilər. İnsanlar uzun müddət baskı və repressiya şəraitində qalanda öz dəyərlərini çox çətin mühafizə edə bilirlər. Və bizim üçün həmin dəyərlər, həmin mənəvi keyfiyyətlər ucadırsa, qiymətlidirsə, onda Azərbaycandakı vəziyyətin dəyişməsi üçün müəyyən işlər görməliyik. Mübarizəyə qoşulmalıyıq, mübarizəyə qoşulmağa gücümüz, cəsarətimiz müəyyən qədər çatmırsa, həmin mübarizəni davana aparan insanlara dəstək olmalıyıq. Çox sağ olun.